Aidiyyatı struktur, 4 struktur var da, Müdafiə Nazirliyidir, Hərbi Çağırışdır, Səfərbərlik, Sosial Təminat Nazirliyi, Səhiyyə Nazirliyi. Bir komissiya yaradın, Milli Məclisin komitəsini də dəvət edin ora, maraqlı şəxsləri də dəvət edin, ictimaiyyətin nümayəndəsini də dəvət edin. O qaziləri hansı ki deyir ki, mən 50 dərəcəm var, dəvət edin, yoxlayın, ictimaiyyətin qarşısında deyin ki, qardaş sən ya xəstəsən, sənə bu pensiya düşür ya düşmür. Biz axı bu boyda qlobal işimizin üzərinə bir neçə şəxsdən ötəri niyə kölgə salmalıyıq? Burada axı cəmi bir həftəlik iş var. 6-8 aydır bu uzanır, biri özün asır, biri özün öldürür, biri özün... Hansı səbəbdən deyək, o səbəb də bilinmir. Elə dərhal atırlar, icra hakimiyyəti belə elədi, sosial təminat. Bunun qarşısı alınsın da. İndi qazi gəlir. Buna deyir ki, sənin kompüterinlə sənədin gəlməkdə. Hə, bu kompüterinlə məşğul olsun, özünün fikirləri ilə məşğul olsun, o psixoloji travması ilə məşğul olsun. Gəlməyib, al, düzəl, kömək elə, devlətdən əmək haqqı alırsan, oturmuşsan isti kabinetdə. Həll elə məsələni yola sal geçsin və dövlətin ona göstərdiyi qayğını çatdır. Başqa şey tələb olunmur, demirlər ki, evindən get, nəsə gətir, ver onu. Dövlətin ayırdığı vəsaiti, cənab prezidentin ayırdığı təminatı ona təmin elə. Və bundan da bu məsələ bitsin, qutarsın.